Göyçay rayonunda məmurlar kütləvi şəkildə işdən çıxmaq üçün ərizə yazırlar. Kanal 13 xəbər verir ki, Göyçay rayonunda 61 nəfər məmur vəzifədən çıxmaq üçün yerli icra hakimiyyətinə rəsmi müraciət ünvanlayıb. İşdən çıxmaq üçün edilən kütləvi müraciətlərdə səbəb kimi səhhətlərində yaranan problem olduğu bildirilsə də, əldə etdiyimiz başqa bilgiyə görə kütləvi işdən çıxmaların səbəbi Göyçay rayon icra hakimiyyətinin başçısının idarəçiliyi ilə bağlıdır. Belə ki, idarə müəssisə rəhbərləri, kənd icra nümayəndələri, kənd bələdiyyə sədrləri başçının tələbi ilə kütləvi istefa ərizəsi yazmasına səbəb icra başçısı Mehdi Səlimzadənin onlardan küllü miqdarda rüşvət tələb etməsidir. Məlumat üçün onu da qeyd edək ki, ərizə yazılma prosesi haqqında prezident aparatına məlumat verilib. Əldə etdiyimiz ərizənin surətlərinin bir qismini sizə təqdim edirik. Göyçay rayon icra başçısının Mallı Şıxlı kənd inzibati ərazisi üzrə nümayəndəliyinin müavini Seyidov Vasif Talıboğlu, Göyçay rayon icra başçısının Mırtı kənd inzibati ərazi idarəsi üzrə baş mühasib Vüqar Nizamioğlu Həsənov, Göyçay rayon icra başçısının İncə kənd inzibati dairəsi üzrə nümayəndəsi Cəbrayılov Seyfəddin İsrafiloğlu, Göyçay rayon icra başçısının Çaxırlı kənd inzibati ərazisi üzrə nümayəndəliyinin müavini Xəqani Nazimoğlu Əzizov və s. Kanal 13 məsələni araşdırmaq məqsədi ilə Göyçay rayon icra hakimiyyətindən münasibət öyrənib. Göyçay rayon icra hakimiyyətinin mətbuat xidmətindən bildiriblər ki, yazılan məlumatlar, yayılan informasiyalar yalandır və ərizədə adları çəkilən şəxslərin hər biri vəzifəsində qalıb işləyir. Yalan məlumatlardır. Yəni, çünki siz özünüz yəqin ki, ali təhsili insansız da, bir ərizə yazılanda, ərizənin altında, imzanın altından da tarix qeyd olunur, düzdür. Bəli. Hansı ərizənin altında tarix gördünüz siz? Amma burada ərizələri ayrı-ayrı xəttlərlə yazılıb. Ərizələr də görünürsünüz ki, yəni eyni oxşar şeylə xəttlərlə yazılıb. Yox, xeyr, əksinə. Yox, bir insanın ən azından bir 3-4 dənə xəttlə götürüb yaza bilər də, düzdür qədər. Ən azından. Bir insanın istəsi götürüb 4 dənə xəttlə bir ərizə yaza bilər. 3 insan birləşib onu, o qədər ərizə yaza bilər, bilməm, sarı nə qədər ərizədir. Bizim ərizələrin adından yazılan şəxslərin də şəxsən bir günlərim lazım olar, hansısa agentlik olur olsun, hansısa və ya televiziya olur olsun, gəlib soruş edə bilər. Olan elə bir ərizəsi yoxdur. Faktiki də, əgər tarixi də göstərəsi olsa, həmən az insanlar kimsə ərizəsi yazılmamışsa bugün də işini işləyir. Aha, aydındır. Yəni, icra hakimiyyəti bu məlumatı təqsib edir. Yalan məlumatlı şayələrdir bu günləri rayon rəhbərliyin göstərdiyi eytimatdır, göstərdiyi şeylər ki, insanlardır ki, gəlib, yazanları da bilir kimdir, necə insanlardır, yəni müxalif meyli insanlardır ki, bu günlərim rayon rəhbərliyinə şər yıxmaq istəyirlər.